Aprelin 1-dən etibarən Bakı və Sumqayıtda icbari tibbi sığortanın tətbiqinə başlanılır. Bu imkandan istənilən dövlət və özəl sektorda əmək müqaviləsi ilə çalışanlarda müstəqil vergi ödəyiciləri də yararlana biləcək. Yəni, ölkədə bu xidmətdən istifadə edə bilməyən bir nəfər də qalmayacaq. Bəs icbari tibbi sığortanın imkanlarından yararlanmaq istəyən pasiyentlər xəstəxanalara necə müraciət edəcək? Təcili və təxirə salınmaz tibbi yardım istisna olmaqla vətəndaşlar səhhətində yaranan narahatlıqla bağlı ilk növbədə şəxsiyyət vəsiqələrini götürüb qeydiyyatda olduğu ərazi üzrə sahə həkiminə müraciət etməlidir. Bura poliklinika, ailə sağlamlıq mərkəzi və kənd həkim məntəqəsi aiddir. Bununla da vətəndaş xidmətlər zərfindən yararlanmaq imkanı əldə edəcək. Xidmətlər zərfinə 2550 sayda tibbi xidmət daxildir. Bunlardan 950 sayda xidmət pulsuz şəkildə göstərilir. Təkcə kosmetik əməliyyatdan başqa. Əgər o xəstəliklər və o tibbi xidmət bizim xidmətlər zərfində varsa, bunun limiti yoxdur. Yəni, insan 100 manatlıq da xidmət ala bilər, 1000 manatlıq da ala bilər, 5000 manatlıq da ala bilər. Yəni, bilirsiniz, ağır əməliyyatlar var, ağır xəstəliklər var, uzun müddətli müalicə istəyir ki, bunlar maliyyə cəhətdən çox vəsait tələb edir. İcbari tibbi sığortaya təkcə dövlət xəstəxanaları deyil, bəzi özəl xəstəxanalar da qoşulub. Yəni, pasiyentlər özəl tibb müəssisələrinin xidmətindən də istifadə edə biləcəklər. Amma bir şərtlə, yaşadıqları ərazi üzrə poliklinikanın müraciəti olmalıdır. Bunlar əsasən ortokoronar şuntlama əməliyyatıdır, angioplastik əməliyyatıdır, ağır neyrocərrahi əməliyyatlardır, müştərək travmalardır və s. kimi əməliyyatlar var ki, qapalı ürək əməliyyatlarıdır. Bunlar bizim müqaviləmiz olan özəl tibb məsələlərində həyata keçiriləcək. Əgər xəstədə hansısa bir əməliyyata ki, hansı ki bizim tibb məsələlərimizdə həyata keçirilməsi mümkün deyil, o əməliyyatla bağlı göndəriş verilir. Və bu göndəriş əsasında da vətəndaşımız müqaviləmiz olan özəl tibb məsələlərinə müraciət edir və həmin xidməti də ödəniş etmədən icbari tibbi sığorta agentliyinin vəsaiti hesabına ödəniş şəkildə, tam şəkildə əldə edə biləcək. 2021-ci il yanvarın 1-dən bütün işləyən əhali qrupundan icbari tibbi sığorta haqlarının toplanmasına başlanılıb. Əmək müqaviləsi ilə çalışanlardan da, müstəqil vergi ödəyicilərindən də artıq icbari tibbi sığorta haqqı tutulur. Dövlət bunun üçün 4 kateqoriya müəyyən edib. Dövlət sektorunda çalışanların aldığı əmək haqqıdan asılı olaraq 2,5% tutulacaq. 8000 manata qədər əmək haqqı alan dövlət və neft sektorunda çalışan işçilərin əmək haqqısından 2% tutulacaq. 8000 manatdan yuxarı hissədə maaşın isə 0,5% tutulacaq. Eyni qaydada da dövlət və neft sektorunda fəaliyyət göstərən şirkətlər öz işçisinə görə 8000 manata qədər əmək haqqı alan işçiyə 2%, 8000 manatdan yuxarı hissəsinə isə 0,5% icbari tibbi sığortaya görə ayırma müəyyənləşdirilib. Əgər şəxs dövlət və neft sektorunda işləyirsə, 1000 manat əmək haqqı alırsa, onun maaşından 1000 manat vurursa 2%, 20 manat tutulacaq icbari tibbi sığortaya və iş yerində əlavə 20 manatı 1000 manat vurursa 2% dövlətə ödəyəcək. Yəni, ümumi işçinin 1000 manat əmək haqqısı olan işçinin icbari tibbi sığorta haqqı 40 manat olacaq, bunun 20 manatını iş yeri, 20 manatını isə işçi özü ödəyəcək. 700 manat əmək haqqı alan şəxs öz maaşının 2%-ni ödəməklə 250 manat minimum əmək haqqı alan şəxslərdə isə bu rəqəm 5 manatdır. 300 manat alan 6 manat verəcək. Ancaq eyni xidmətlərdən yararlanacaqlar da. Yəni onların arasında bir ayrı seçkilik olmayacaq. Özəl sektorda əmək müqaviləsi ilə çalışan və əmək haqqısı 8000 manata qədər olan işçilərə 1 illik 50% güzəşt tətbiq edilib. Əgər işçi 1000 manata qədər əmək haqqı alırsa, bir ilədək onun maaşından 1%, növbəti ildən isə 2% tutulur. Özəl və dövlət sektorunda çalışmasından asılı olmayaraq, əmək müqaviləsi ilə, yəni rəsmi olaraq çalışan işçilər sığortanın 1%-ni özləri, qalan 1%-ni isə çalışdığı müəssisə ödəyir. Yəni yük iki tərəf arasında bölüşdürülüb. Müstəqil vergi ödəyicilərinə gəlincə, 8000 manata qədər gəlir əldə edənlər 2%, bu məbləğdən yüksək maaş alanlar isə 1% ödəyir. Dördüncü kateqoriya, VÖN-lə çalışanlara gəlincə, icbari tibbi sığortanın məbləği isə onların dövriyyəsindən asılı olmayaraq minimum əmək haqqının 4% kimi müəyyənləşdirilir. Minimum əmək haqqı hal-hazırda 250 manatdır və bunda 4% 10 manatdır. Fiziki şəxslər, VÖN-lü fiziki şəxslər gəlirlərindən hər ay 10 manat icbari tibbi sığorta haqqı kimi ödəməlidirlər. Əmək haqlarını kartla deyil, nəqdsiz şəkildə əldə edənlər də narahat olmasın. Bu imkanlardan onlar da istifadə edəcəklər.
tibb müəssisəsinə sadəcə şəxsiyyət vəsiqəsi ilə müraciət edir və orada fin kodunu sistemə daxil olunan kimi onun haqqında bütün məlumat bizim proqramda öz əksini tapır və vətəndaşımız heç bir ödəniş etmədən tibbi xidmətləri əldə edə biləcək. Yəni kartın alınması üçün və yaxud da kartın verilməsi və ondan sonra tibbi xidmətin əldə olunması üçün ehtiyac yoxdur. Yəni vətəndaşımız artıq aprel ayının 1-dən bütün ölkə əhalisi sığortalı hesab olunacaq və tibbi xidməti əldə etmək üçün tibb müəssisələrinə müraciət etməlidir. Mütəxəssislər deyir ki, elə kateqoriyalar var ki, onlar müayinədən pulsuz istifadə edəcək, amma məvaciblərindən heç bir faiz tutulmayacaq. Bəs onlar hansılardır? 18 yaşına çatmamış vətəndaşlarımız, əyani təhsil alan tələbələr, eyni zamanda təqaüdçülərimiz, eyni zamanda sosial müavinət alan insanlar, sosial statusu olan insanlardan icbari tibbi sığorta haqqı tutulmur. Cəza çəkmə müəssisələrində cəza çəkən, müddətli hərbi xidmətdə olan vətəndaşlarımızdan icbari tibbi sığorta haqqı tutulmayacaq və onlara icbari tibbi sığorta çərçivəsində tibbi xidmət verilməyəcək. Çünki onlar olduqları yerdən asılı olaraq bu tibbi xidməti alırlar. Hər bir Azərbaycan vətəndaşından 90 manat olmaqla 900 milyon manat ödəmə nəzərdə tutulur. Bu ödəmələr dövlət büdcəsindən icbari tibbi sığorta üzrə dövlət agentliyinin büdcəsinə daxil olacaq. Bəs işləməyənlər necə? Bu xidmətdən istifadə edə biləcəkmi? İcbari tibbi sığorta üzrə Dövlət Agentliyindən bildirildi ki, onlar çalışan vətəndaşlar kimi eyni hüquqa malikdir və icbari tibbi sığortaya daxil olan müayinələrdən pulsuz istifadə edə biləcəklər. Lakin bu 2024-cü ilə qədər nəzərdə tutulub. Aprelin 1-dən Bakı və Sumqayıt şəhərlərindən başqa Abşeron, Xankəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi icbari tibbi sığortanın xidmətlərindən istifadə edəcək. Vətəndaşlar icbari tibbi sığorta ilə bağlı müraciətlərini agentliyin 1542 nömrəli çağrı mərkəzinə, info@its.gov.az elektron poçt ünvanına, qurumun sosial şəbəkələrindəki səhifələrinə ünvanlaya bilərlər.